Salam əziz dostlar. Babat devatasız mən Kamran Hesənli. Proqramımız başlayır, canlı yayım başlayır. 1 dəqiqə biz gecikdik. Yəni biz inanın ki 10 dəqiqədir burada müzakirəmiz var və çox maraqlı müzakirəmiz var. Elşad Məlik, El xoş gəldiniz. Elşad bəy, xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm. Bilmirəm Elşad bəyə təqdim eləyəndə siz deyəndə pis idi məndə, deyilmi? Dini. Sözsüz din şunu. Din şunu. Din şunu. Elşad bəy bizim qonağımızdır. Siz ordan like şəxslə tıklayın ki, daha çox insan bizi eşitsin. Məncə maraqlı söhbətimiz olacaq və siz hər dəfə bir adam, bir like Mən bilirəm ki, bəzən görürsüz 3000, 4000 insan bizə canlı yayımda baxır, amma cəmi 1000 like işarəsi tıxlayan adam olur. Tənbəllik eləməyin, paxıllıq da eləməyin. O tıxlayın ki, insanlar gəlsinlər bizi eşitsinlər. Ver kanalımıza da abunə olun. Əşad bəy, dünyada böyük dəyişikliklər gedir və bu böyük dəyişikliklərin də təbii ki, dini məqamda müzakirəsi o qədər də bu gün aktual deyil, amma İran adlanan dövlət bizim yanımızı hər şeyə dini prizmadan baxır öz fikirlərinə görə onlar elə gəlir ki, dini prizmadan baxırlar. Biz istəyirəm bir balaca tarix ekskursiyası edək, sonra gələk bu gün İranın elədigi müharibə havasına və onların əh, o dini prizmadan bütün dünyaya gətirdiləri bəlayə. Vaxtilə indiki Suriyada, Suriya ərazisində, eee, Dəməş şəhəri, Dəməş şəhəri fəth olundunda ən böyük o orada bilisiz Bizans imperiyası idi və orada Xaçpəristlər artıq böyük imperiya qurmuşdular, paytaxtı da Konstantinpost Roma imperiyası idi. Biz Bizans deyirik, o Roma imperiyası idi və ən böyükü isə orada idi. Heç Ayasofya'dan geri qalmayan, qədim Roma məbədinin üzərinə tikilmiş böyük bir kilisə. Sonra Ə, Ömərin dövründə də desən, Ömərin dövründə ora fəth ediləndə, siz bu işləri məndən daha yaxşı bilirsiniz. Fəth olunanda o həmin böyük kilisə məscidə çevrilir, ibadət cəhətiyə doğru çevrilir və orada üç qapı açılır. Yəni bir tərəfdən yəhudilər, bir tərəfdən xristianlar, bir tərəfdən müsəlmanlar gəlirlər, hərə öz dilində danışır, hərə öz bildiyi kimi orada ibadət eləyir. Tanrı onsuz təkdir və belə bir demokratiya olub, yəni İslamın təməlində belə bir demokratik düşüncə olub. O üzündən də bəlkə də o ərazidə yaşayan semit xalqları İslamı çox rahat qəbul edibl. Çünki xristianlıqdan da demokratiyanı görməyiblər, digər dinlə, dinlərdən də demokratiyanı görməyiblər. Daha çox demokratik yanaşmanı İslamdan görüblər ömrünün dövründə. İndi İran özünü İslam Cumhuriyyəti adlandırır və e, ordakı nəyin ki hər qapıdan kimsə girə bilər hə, həm həm ləənət oxuyur bütün günü dünyada olan yahudlardan tutmuş digərlərindən də Amerikaya qədər bizə qədər bütünlərini toxumağa başladı. Artıq bizə qarşı ləənət oxumağa başlayıb. Və ordan bizim e, müsəlman türk qardaşlarımızın məktəbin açılmasına imkan vermir. Sizcə bu islama qarşı hayqırıdır mı? Yəni e, ziddimi? Yoxsa nə isə ordakı moğollar rejimi, o, əmmaməli əllamələr sadəcə özləri təzə bir konsepsiya yaradıblar. Cəlin tarixi bir o zaman ekskursiyanı ə, belə eləyək, məsələn, Ömərın vaxtında mənim bildiyim orada elə bir kilsa anlayışı olmayıb. Çünki varsa ə, adını deyirsəz qeyd eləyərəm, amma bu dediyinizə görə bir məsələ indiki, məsələn, Fələstin bölgəsində qüds deyilən ərazidə deyilən, bəlkə də məhz Çəzril Əqsa ilə əlaqələndirirsinizsə Bu sonradan tikilmiş bir məsciddir. Əvvəl mən onu yox. Suriyada. Sur Suriyadakı hansı? Suriyanın başkentidir. Bu günlər indi deyək ki şa Şam deyəndə məşhur şəhər. Mən demək istəyirəm. Demək şəhərində böyük kilisə. Ammən dəqiq bilmərəm çünki dəyişib sonra məscid adı, adı veriblər yani ona. Yəni ona qədər Roma imperiyasının dövründə də ora Roma imperiyasında. Ayda indi bir dəqiqə onun müzakim mübarizəsini Məsələn, ciddi isə bilirsiniz ki, ilk kilsələr artıq 3-cü əsrdən sonra formalaşmağa başlamışdı. Onlardan əvvəl o kilsə ataları deyilən adamlar, onlar müəyyən ibadət yerlərini o cür, məsələn, yahudilikdən sinagoq deyilən anlayışdan fərqləndirmə üçün istifadə edirdilər. Hətta bilirsiniz ki, bu günlərin Qiyamət Kilsəsi adlandırılan kilsənin Konstantinin özünün anasının tihti ilə bağlı ciddi rəvayətlər var. O da İsa peyğəmbərin həmin o yerin Bəli, gəlib Xaçat şəkilməsi ilə bağlı həmin o xaça tappasa və s. ilə əlaqələndirdilər. Yəni və yaxud da belə, yəni, belə, bir, belə bir ideoloji ə, baza yaradılırdı. Ömərin vaxtında isə sadəcə orada 2 döyüş olur. 639-cu ildə və 642-ci ildə. Biri Qadisiyə döyüşüdü, biri də Nihavət döyüşüdü. Həmin o döyüşdə Sasanilərlə əlaqəli olur, çünki Sasani imperiyası Təsəvvür eləyin, dünənlərim heç bir dövlətləri olmayan, gözləmədikləri halda, beduin adlandırılan bədəvi ərəblər tərəfindən gəlir, yerlə keçsən edilir. Hətta Sasanilərin bilirsiz ki, axırıncı hökmədarı 3-cü Gəzdigurd qaçmaq məcburiyyətində hmm. qalır. Onun iki qızının birini Ömər öz oğluna alır, digər isə peyğəmbər nəvəsi İmam Hüseynə ərar verilir. Hmm. Yəni onda Şəhrubani adı ilə məşhur olan bir xanım idi. Bunla əlaqəli olan bir məsələdir. Amma digər tərəfdən məsələn deyək ki, İranın ə, həmişə deyək ki, belə bu ifadəni şikətməyim doğru deyil və tərəfdarı deyiləm, amma acı reallığı bu günlərim qeyd etməliyik ki, İranda özlərini Şiə adlandıran insanlar Hı -hı. əsasən həmişə özlərinin müxalifətdə gördülər. Çünki onlar İmam Əli tərəfdarları özlərini adlandırdığına görə, çünki Şiə sözü tərəfdar deməkdir. Ondan əvvəl Osman üçün Şiətə Osman deyirdilər. Osman ne, Şiələri Osman, var idi tərəfdarları. Bu ifadə termin daha sonra bir məzsəbin ardıcıllığına çevrilir. Amma məsəl Əməvillər dövründə müxalifətdə qaldılar. Abbasilərlə birlikdə hakimiyyətə gəlsələr də, Abbaslar da bir oyun oynayaraq onları yenə də müxalifətdə ə, qalmalarına səbəb oldu. Fatimlər, Və nəticə etibarən Fatimilər də... sonrakı onda, dövrlərdə, əsrlərdə də Misr ilə əlaqəli bu. olan məsələdir amma konkret olaraq onların hakimiyyətə gəldikləri əsas günümüzdəki əlaqələndirə biləcəyimiz 1979-cu ildə Xeyminin Fransadan deyək ki İranə gəlməsi ilə bağlı İran İslam Respublikası anlaşması ilə formalaşması oldu. Amma bunun özü nə dərəcədə doğrudur? Yəni həqiqətən İslam belə bir respublikan anlayışı olsun və ya da teokratik anlayışı olsun və ya da monarxi anlayışı olsun, istəyirmi, tələb edirmi? Xeyr, heç bir zaman. İslamın istədiyi əsas qayda-qanunlar nədir? Quran-ı Kərimdə bildirilir ki, çünki Quran-ı Kərimin 40-cı surənin 44-cü ayəsində deyir ki, siz ancaq bu kitaptan sorğu-sual olunacaqsınız. Yoxsa mən məsələn bir krallıqda yaşayıram, bunu qəbul eləmirəm. Mən başqa cür yaşayacağam, anlaşılır. Yəni harda yaşamağımız hansı olmayaraq, orada deyir ki, ləyaqət ehlini işə dəvət eləyəcəksən. Yəni qohumluğuna və s. ilə görər yox. Yaxınlarının əleyhinə olsa da ədalətdən uzaqlaşmayacaqsan. Əsas prinsip budur. Qayda-qanunları məşvərətlə, yəni şura ilə həyata keçirəcəksən. Bildirilən anlaş budur. Yəni bunu harda olmaqdan, necə yaşamaqdan asıl olmaq həyata keçirməlisən. Amma bu günlərim İran İslam Respublikası və yaxud da İran anlayışının qoyduğu bir kənara İslam adına istifadə edildiyin zaman, yəni kənardakı insanlara sanki İslamın dövlətləşmiş forması kimi təqdim eləyəcək. Orda olunan hər bir ifadə, cümlə, yaxşı və yaxud da pis aməllər kənarda İslam əvəz ediləcək, İslamlaşdırılacaq, o cür təqdim olunacaq. Yəni bu günlərin biz dünyaya baxdığımız zaman İslam adı olan hansı ölkələrdir? Baxırıq Afrika'nın geridə qalmış ölkələrindən biri olan Mavritaniya. E. Yəni bu günlərim həqiqətən də Türkiyədən bəzi dostlarla gedib orada əgər qurban kəsib ordakı insanlara paylamaq məcburiyyəti hiss eliriksə, ordakı vəziyyəti görəndə görürsən ki, budurmu İslam. Və eyni zamanda bu günlərin Pakistanla əlaqələr olaraq istifadə olunan, Əfqanıstanla əlaqəli olaraq istifadə olunan, yəni bu günlərin Talibanın hakimiyyətə gəlməyi və eyni də quz uşaqlarının oxumamağa əsas olaraq görmələr. Yəni budumu İslam? İslamın istədiyi bu idi mi? Və ya o İslamın istədiyi bir dövlət qurmaq idi mi? Yoxsa İslamın istədiyi həqiqətən hər bir kəsin fərdin insan olması idi, adam olması idi. Həmin adamın da əlindən və dilindən başqasına zərər e, gəlməməsi idi. Buna görə mən e, sualın əvvəlində dedim ki, demokratik başlanğıc və hər öz dilində danışacaq. Onun üçün o üç hissəni mən nümunə gətirdim və o tarixə fakt kimi. Və o üzrə də bu günlərim siz dediniz ki, İslam bunun məsidir də o ə, bizim dilimizdə orada məktəb olmaması. Yəni orada təkcə biz yaşamırıq da biz beluclar yaşayırlar, ərəblər. Elə ərəblər özləri yaşayırlar. Halbuki o İslamın ə, dili elə ərəb dilidir də. Onların da dilində məktəblər. İslamın dili ərəb dilidir bu ifadənin özü də yanlışdır. İslamın dili insanlıq dilidir Hı -hı. əslində. Yəni çünki biz ərəb eləsək o zaman İslamı ərəbləşdirmiş olaraq Doğru, təqdim edirik. Amma bir dəfə o dildə danışılıb, yəni o dildə. Amma ə... İslamı biz baxın bunu da demək Camran bəy, bunu birazcə ifadəli İslam əslində biz bu günlərdə digər dinlərdən bir din kimi təqdim edirik. Halbuki İslam yeganə dinin, yəni əslində yolun adıdır. Məsələn, biraz əvvəl sizdən verilmiş başlamamışdən əvvəl elədiyimiz söhbətdə Yahudilik dediyimiz iudaizm bir dinin məaddədir. Yoxsa bir xalqla bütünləşən etnisite deyiliyimiz, etniklə din anlayışının bir-birinə qarışmasının nəticəsidir. <Sessizlik> Xristianlıq daha sonra həmin o yahudilərin və ya da digərlərinin o, bu, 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 bu. lağ elədikləri bir <Sessizlik> din, yəni bunlar məsihçilər ən mənasında işlətdikləri bir termin deyilmi? Və ya da hinduizm Əsasən Hind ça ətrafında yaşayan insanlara adlandırdıqları bir din adıdır amma onlar özlərinə heç bir zaman belə adlandırmırlar. Onlar sanatan adı hrma deyirlər və yaxud da buddizm. Bu <laughs> adı önəmli deyil. Təbii ki, yəni amma İslam yolun adıdır. Hmm. Bu yol ilk insanlardan etibarən bugünkü günümüzə qədər hər kəsə aiddir. Yəni bu günlərim özünü müsəlman adlandıran və yaxud da müsəlman coğrafiyasında deyə biləcəyimiz dünyaya gələn insan həqiqətən müsəlmandır? Mı? Yəni bu günlərim Azərbaycan əhliyyətinin statistik olaraq göstəriləndə 90 və ya bəzi yerlərdə 99% müsəlman olaraq təqdim edilir. Həqiqətən hər kəs müsəlmandır mı? Yəni digərləri bəsdir. Və ya hətta Avropada yaşayan islaman bildirdiyi əməllərə, davranışlara riayət ediyən insan adı John olduğuna görə müsəlman deyilmi? Yəni bu yanaşma bilirsiniz necədir? İslam anlayışını həqiqətən bəsidləşdirən Ondan sonra dar çərçivəyə salınmağın nəticəsidir. Halbuki mən bu günlərim Çində yaşayan bir insan, əgər həqiqətən İslamın bildirdiyi şəkildə yaşayırsa, o da mənim müsəlman qardaşımdır. Gərək mən dilimlə mi deyeyim ki, mən müsəlmanam? Dilimlə deyib əməlin başqa olduğu zaman müsəlmanmı oluram? Hmm. Və ya da mən müsəlman olduğum zaman sanki elə bil mənə bir pasport verilir, orada da cənnət vizası vurulur. Artıq mən nə ensəm də cənnətliyəmmi? Təsəvvür eləyin, mən sizə bir misal deyəcəm burada. Bir hmm. dəfə Hindistanda olanda Orda bir müsəlmanların yaşadığı xəyəyə getmişdik. Eyni zamanda bir yeni dehlidilən anlaşış var, bir də köhnə dehlidə olanda da oranın ən böyük məscidi, məsələn, cümə məscidi, böyük bir yer idi. Giririk həyətinə, dillər ayaqqabrnızı çıxarmalısınız. Tamam, çıxartdıq. Qayda nədə onu əməl eləyirik. Gedirik orda bir gölməçə var. Gölməçədə mən video su onu da çəkmişəm. Bir insan orda həmin o sudan qarqara eləyir, dəstamaz alır. Digər qadın da orada ayağını çıxarıb orada yuyur Hı -hı. və buna da qaylulə deyirlər. Bununla bağlı da şafilik məzhebinin icazə verdiyini deyirlər. Hı. Yəni burada bu din anlayışı ola bilərmi, mümkündürmü? Sonra orada belə bir söhbət oldu. Dedi ki, kim ki əgər Lə iləhə illallah, Muhammədür Rasullah deyibsə xilas olubdur punahardan gətirirsən deyə peyğəmbərin hədisindən. Dedi yaxşı Quran-ı Kəriminin 23-cü surəsi olan Möminün surəsində Allah qad afləhal möminun kimləri xilas olacağını bir-bir sadalayır. Yəni özlərinə riayət edənlər, haqqın tərəfində olanlar və s. yəni bunlar qaldı bir kənara. Sadəcə bunu deməklemimidir? Yəni məsələ bu qədər bəsiddirsə, o zaman peyğəmbər və ya da digər peyğəmbərlərimiz niyə gələb mübarizə aparırdılar? Yə niyə çalışırdılar? Yox, siz, sizdə üzə, üzə gözə vermədiyiniz. Əstafla buyurun. Siz elə yaxşı nümunə gətirsiniz istənilən, onda mən bu suala başqa tərəfdən qoyunaşım. Buyurun. İran adlanan yerdə bizim soydaşlarımızın dilində məktəbin açılmaması İslamı qaydalara zidddirmi? İndi gələrəm belə bir şeyə. Baxın, İslamın dediyi anlayış nədir? Hər kəsin həqiqətən Allah nə deyir bizə? Deyir ki, Kəf surəsində 29-cu ayədə deyir ki, istəyən inansın, istəyən də inanmasın, inkar etsin. Hı. Yəni özü bilər. Allah bizə ağıl verib, iradə verib, şuur verib. Yəni biz öz seçimmizə görə qərar veririk. Yəni bu günləri bir insan Camran bəy Azərbaycan dilində danışırsa, bu ölkədə yaşayırsa, o öz dilində yazıb yarada bilməyəcəksə, bu həqiqətən Allahın verdiyi seçiminə qarşı deyilmi? əlbəttə ona qarşıdır. Yəni bu günlərdə İranda olan, hətta demirəm milyonlarla, hətta demirəm 30 milyon, 40 milyon soydaşımız. Deyirəm ki, heç yüzdə nəfər soydaşımız olsa belə, onlar öz dillərində əgər danışmağa imkan vermirlərsə, yaxud da danışmağa imkan verirlər, deyicə bunu orta məktəblərdə öz uşaqlarına öyrətməyə imkan vermirlərsə, bu həqiqətən Allahlıq iddiasıdır. Bu Allahın rolunu öz üzərlərinə götürüb həmin insanlara qarşı zorakı tətbiq etdirmək diktatorluqdur. Yəni necə ola bilə bilərlər eyni şey. Məsələn, onların bu məsələləri biz onlarla danışdığımız zaman bəzən onlar deyirlər ki, sizdə də müəyyən etnik qruplar var onlarla bağlı. Mən bu günlərim həqiqətən Alban uydiləri ilə maraqlandığım zaman görürəm ki, onların sayı milyonlarla yox, yüz minlərlə yox, minlərlə deyə biləcəyimiz çox cüzi bir qrup halında yaşayırlar. Baxıram ki, onların artıq əlifbaları var, kitabları var, məktəblərdə tədris olunur. Yəni biz 10 milyonluq bir kiçik dövlət bunu elədiyi halda sən milyonlarla hətta baxın bizim 3-4 qatımızdan artıq bir İnsanların yaşadığı bölgədə buna imkan vermirsənsə, bunu İslamla yox, insanlıqla belə əlaqələndirməyimiz mümkün deyil. Sənin adına İran İslam Respublikası deməyin, respublika anlayışına zidd olduğu tam aydındır. İslam adına olduğu aydındır. Bəs insanlıq adına nə deyəcəksən? Yəni mən necə ola bilər ki, öz danışdığım dili öz övladıma öyrədə bilməyim. Və ya da deyək ki, mən əgər İslamla bağlayı əlaqələndirirsənsə, Sən Qur'anı insanlara çatdırdığını iddia elirsən. Mən Qur'anı necə ola bilər ki, öz dilində öz övladımı izah eləyə bilməyəcəm? Bu o zaman həqiqətən katoliklərnə elədiyi bir anlaşdı elədimi ki, yəni bu kitabı başqa dillərə tərcümə eləməyin, başqaları anlamasın, başqaları bilməsin, başqaları başa düşməsin. Halbuki Allah bizdən onu istəmir. Nə deyir? Baxın, ilk gələndə məsəl demirlər Lə iləh illallah. Muhamməd surəsə 19-cu ayəsində də deyir ki, "Ey Eləm, birinci bil" Bil ki, Lailaha illallah nədir? Necə biləcəksən? Mən onun mənasını öz dilimdə bilməsəm, yaza bilməsəm, anlaya bilməsəm, izah edə bilməsəm, bunu hardan biləcəm? Dərk elmək mümkündürmü? Baxın, yenə də İslamda deyirsiz. Yəni <coughs> Baxın, ə, yə bəzi İslamlar var. Bəzi, bəzi də əgər də də o zaman elə desənsəz, bu günlərin İranın elə dediklərindən haqq kazandırmalı olacaqsınız. Adamlar onlar da İslam Respublikası adı altında bunu fərqli deyirəm, fərqli. Baxın, fakt anlayışı belədir də. Əla Həzrət fakt ə müəyyən şəxslərə, zamana görə dəyişir. Məsələn, bu günlərim həmin dövrdə bu qadağanı eləyən insanların özlərini götürsəniz, hər nə qədər İslam adı altında danışsa da, bu İslamın şərtlərinə uyğun mürəkkəbət eləyir. Və ya da deyək ki, keçmişdə elə insanlar olub ki, məsələn, mən sizə misal deyim, bu günlərim 80 milyonluq təkcə Türkiyəni misal verirəm, hələ Pakistan və digərlərini qoyuram, özlərini hənəfi məzəbindən mənsubu hesab eləyirlər bilirsiz ki, sünnülükdəki 4 məzsəbdən biri kimi qəbul edilir. Evet. Amma İmam Abu Hanifə kimdir desəniz, çoxu bilməyəcək. Evet. Necə öldürüldü bilsəniz, bilməyəcəklər. Çünki o həmin dövrdə mövcud olan əməvlərə qarşı gəldi, həbs etdilər. Sonra əməvlər dəyişdi, Abbasilər gəldilər. Abbasilər ona müəyyən vəsifə və sair təklif elədilər. O dedi, mən sizin verdiyiniz qərarların arxasına öz imzamı ata bilmərəm deyə təzədən həbs etdilər və o sözlərdən görə fikirlərindən görə düşüncələrinə görə bəzi İslam alimlərinin fətvası ilə İki versiya var. Ya zəhərləndirərək öldürdülər. Dırnaq arası dedim mən. Baxın. Mən kimi... dırnaq arası dedim. Siz dırnaq arası demədən elədiniz. Yəni əgər söz dialoqu eləyəcəksə, yenə də burada mən onun işarəni elədim. Bu işarədə dünyada bəlli dedim. Faktiki olaraq ona ikinci bir versiyada qırbacılmaqla yaşlı bir insana orada qətlə yetirdilər. Hmm. Yəni bu günlərəm həqiqətən onun adına olan bir məsələ çıxartdılar amma həmin məsələni əslində araşdırdığınız zaman onun yarısı həmin İmam Əbu Ənəfənin əsl adı Numan ibn Sabitin dediklərinə ziddidir. Mm -hmm amma bu günlər belə bir şey formalaşdırdılar. Bunu nə etdilər? İslam adı altında, yenə deyirəm, Hı -hı. dırnaq arası, yəni təqdim eləməyə çalışdılar və həmin o guya alimlər də fətva verdilər ki, iqtidara qarşı gəldi bu, hakimə qarşı gəldi, hakimiyyət, ona hakimiyyət, görə gəlmə. İndi digər məsələ. Baxın, həmin dövrdə o insan qadağan olundu. Gülümüzə gəlib çıxmayıbsa, necə olacaq? Hardan biləcəyik? Yəni ona görə deyirəm ki, bu günləri öz o adamın bir gözəl fətvası var idi. Deyirdi ki, məsələn, Fatiha surəsini adam ərəb dilində oxuyur. Deyirdi ki, siz öz dilinizdə oxuya bilərsiniz. Amma biz bunu bu günlərə müzakirəyə çıxarmaqdan qorxuruq. Bunu müzakirəyə çıxardığımız zaman siz reformistsiniz, siz quranisiniz, siz müxtəlif terminlər, ifadələr adın qarşısına gətirəllər, kafir adlandırırlar. Kafir adlandırmaq da Çamnan bay elə belə deyil. Bir insana kafir adlandırırsansa, yol yoldaşından boşanmış sayılırsan, <laughs> sənin qanın halal olmuş olur, güyə e, müsəlman qəbrxanlığı ilə dəfn edilə bilmərsən, sən atandan, anandan e, vərəsəlik yollaq heç bir şey ala bilmərsən, övladına miras qoya bilmərsən və sərvət yilaqdır. Bu e, onu adı kim verə bilər? Heç kim. Nə istəyirəm. Yəni əksinə iddia eləmək Allahlıq iddiasıdır. Yəni bu günlərdə kəfir epitet, sadəcə ifit etdi belə qar. Yəni heç kim iddia edə bilməz. Kəfirsinə nədir? Baxın, mən sizə bir şey deyim. Kəfir Allah Qurani-Kərimdə özü əslində hər bir şeyin hmm. izahını verir. Kəfir haqqı bilərək, bildiyi halda haqqın üstünü örtməkdir. Hmm. İnkar eləmək budur. Hmm. Amma Allah o imkanı necə, da necə verir. Biz dediyiniz necə İranlıqların o məmələləri düz gəlir, düzsə deyim. Əlbəttə bu günlər mənim elə deməyim. Yəni bu günlərin baxın, əgər biri əmmame geyinməklə əbə qoymaqla bu islam anlaşıdımı bu dig xadimliyi anlaşıdımı sadəcə irandakı yox irandakıların indi yenə axır dövrlərinə başlayıbldılar müəyyən bir guya açıqlama verməklərə məni qardaşlarım aldatdı onlara güvənmişdim və sair ifadələri yenə yəni, onlar da eyni formanı geyinmirlərmi burada hmm. onların geyindiklərindən fərqlidirmi Mən deyirəm ki, baxın, əgər Məhəmməd peyğəmbərimizin dövründə yaşamış olsaydıq, orada İslam'a əleyhinə olan, deyək ki, Əbu Cəhəl olsun, Əbu Ləhəb olsun və digərlər olsun, onun geyimi ilə Peyğəmbərimizin geyim arasında heç bir fərq yox idi. Hmm. Niyə? Çünki bu günlərim əgər siz də pencək geyinib, mən də pencək geyinirsəyəm, yəni, siz yəni sizin bəlkə fərqli düşüncədə ola bilərsiniz, mən fərqli düşüncədə ola bilərəm. Sadəcə geyim forması budur. Yəni bu günlərim eyni gələmə işdə də bilərik, amma mən yazanda başqa bir şey yazacağam, siz yazanda başqa bir şey yazacaqsınız. Yəni bu yanaşmadan yəni, özü yalmışdır. Geymək ilə aktyorluq deyirmi bu? Əlbəttə bu günlərim geyim əslində bu dini uniforma kimi bizə sırılan bir məsələdir. Hmm. Baxın bu günlərim siz yəni, həqiqətən əgər mənası varsa o dinə yaxın Baxın, acəb bu gün deyir ki, cümə günüdür. Gedin bir cümə günlərində. Qafqaz müsəlmanlara idarəsi daxil olmaqla, bu günlərim dini qurumlarla iş üzrə dövlət komitəsinin təyin etdiyi dil xadimləri olmaqla, hansı biri həmin geyindiyimiz formada çıxıb orada xütbə verirlər, çıxış edirlər. Heç biri sanki dinin bir uniforması var, həmin o uniforma ilə geyinib bu günlərim çıxış eləməlisən. Qardaş, peyğəmbərimizin dövründə dinin uniforması olmaz, dinin mahiyyəti olar. Din göstərici üçün deyil, din yaşayış üçündür. Din sadəcə ağzımla danışıb əməl etməmək deyil. Din əməlimlə danışığım bir-birinə uyğun olmalıdır. Allah Quranda ona görə deyir. Niyə deyir? Deyirsiniz ancaq əməl etmirsiniz. Ona görə Quranda dəfələrlə deyir ki, "İnnellezîne âmenû və âmilus-sâlihât." Yəni inam gətirdiyini iddia eləyənlər. Yəni burada izah edirəm, iddianızda haqlısınızsa, salih əməl, yəni yaxşı işlə, faydalı işlərlə onu göstərin göstərmirsənsə çi fariqə. Geyim məsələsində mənim bir vaxtlar çox maraqlı beynimdə belə müzakirələr gedirdi öz-özündən. Çünki İran da bilirsinizsə qalaqandır və olmaz geyinməyə. Çox şeydə qadağan olduğu kimi Qazqıqda. Qazqıqda bilirsiniz ki, adı Krovatdır. Türklər Türklər Türklər, türklər Krovat deyillər. Biz ona gülürük amma adı odur. Çünki onu Xorvatlar icad eləyiblər. Krovat, Karvatsiyan adı, Kroatiyan adı idi. <coughs> Məhəmməd peyğəmbər dövründə Krovat olmayıb, Xorvatiyada da olmayıb. Yəni çox 100 illər sonra onu icad olmuş bir aksesuar, aksesuarı vardı, geyim aksesuarı vardı və İran da niyəcüsü ona qarşı belə böyük düşmənliyi var. Amma bizim dini xadimlərimiz də, ya din xadimi deyə, din təbliğatçıları da, ya molladır, ya xonda deyəsiz, adınız siz deyədir. De. O orta əsrlər geyimində ortalığa çıxanda mənim Seyirli Xalat filmindəki o xan <laughs> xan yatmışdır. <yadmaq> <laughs> Çünki o bizdən fərqlənmək üçün onu geyinirlər. Sizcə indi bax bu gün Azərbaycanda bu dini uniforma da deyil, deyilikdə. Vaxtilə Atatürk bilirsiniz. Türkiyədə belə reformalar oldu və o reformalar nəticəsində orada ki, dini adamlar da elə sizlə mənim kimi geyinirlər, sağda da geyinirlər insanlar arasında. Əsas onun dediyi, deyəsən onun təbliğatıdır. Bu İran'dan gələn bir qaydadır, yoxsa bizdə Azərbaycanda anə, nə olur vaxtiləki dini adam belə bir geyinməliydi? Yəni bilirsiniz necədir? Hər bir dövrün deyək ki, özünə uyğun geyim forması olub. Əvvəllər məsələn deyək ki, bu günlər araşdırma apardılar ki, e 140 maqla bağlı olan firmanı məsələn zərrərinə açıqlayır ki, insanlar azalıbdı. Bir çox insanlar müasir formada dəblə, saqqal saxlayırlar. Və ya həm də bəzilər deyirlər ki, insanlar artıq qalstuk taxmaqdan imtina edirlər. Qalstuksuz olaraq köynəklərini geyinirlər vəsəl bunlar var. Yəni bu bilirsiniz necədir? Zamanla, dövrünlə ayaqlaşan bir məsələdir. Əvvəllər deyir ki, qalın qalstuklar vardı, sonra nazik qalstuklara keçdi. Var, Misal üçün və ya həm də digərləri var. Yəni yanaşmaq bilirsiniz, hər zaman dəyişir. Yəni bu insan zamana, məkana görə dəyişə bilər. Və ya hətta bu günlərim Shotlandiyaya gedəndə birisi jubka geyinirsə və ya hətta Azərbaycanə gəlib Böyük Britaniyanı burada təmsil edir səfirdisə, siz ona lağ eləyə bilmərsiniz. O bəlkə də sizə lağ eləyir ki, bunların geyiminə baxın, misal üçün deyirəm. O da onun ritual geyimidir mənsədir. Təbii o, ki, ritual deyəndə yəni ənənəvi, təbii ki, milli geyim, məsələn Shotlandiyada olanda, məsələn orda Glasgow-da və ya hətta Edinburgh-da olanda, insanlar heç demə şəhərdə həmin jubkada gəzmirlər və ya hətta bütün gün ancaq o çalğı alətindən istifadə eləmirdilər. Hı. Bəzi müəyyən yerlərdə bunlar istifadə olunur. Digər məsələyə gələndə, yəni bu günlər fikirləşirəm ki, baxın, e, Məhəmməd peyğəmbərimiz Səudiyyə Ərəbistanına, indiki Səudiyyə Ərəbistanına, yəni Ərəbistan yarımadasında gəlməsəydi, Şotlandiyada gəlmiş olsaydı, o cür məcininəsi idi, təbii ki. Çünki Məqsəd məsələ həmin o geyimi təqdim eləmək deyil. Baxın, mən ona görə deyirəm ki, Məhəmməd peyğəmbəri belə 3 formada təqdim etməlik. Bir insan olaraq. İnsandır, qəzəblənər, sevinər, əsəbləşər, normal bir şeydir. Digər təbiəti xüsusları ola bilər. Ərəb olaraq, məsəl ərəblər kimi o vaxta necə yetişibsə, yerdən otururdu, ayağının birini qaldıraraq yimək yerdi. Ərəb kimi geyinərdilər, ərəb kimi, kimi danışırdılar. Bir qaldırıq. də var Allahın elçisi olaraq. Allahın elçisi olaraq gələndə isə, ona görə bu günlər Allah Quranda Muhamməd peyğəmbərin şəxsini deyil, gətirdiklərinin nümunə götürməyimizi istəyir. İyini. Allahın peyğəmbəri olaraq deyil, Allahın elçisi olaraq bizə Orda həmin o elçi olaraq gətirdiyi sözləri nümunə almağımızı istəyir. O, o sadəcə peyğəmbərdir. Ona qədər də peyğəmbərlər olub. Təbii ki, çox gözəl. Dediklərin... Bəli. Orda deyir orada ki, o sadəcə bir hiperbolizasiya deyirlər də, ona da de de Orda deyir, deyir ki, mən də sizin kimi bir bəşərəm. Hmm. Mənə sadəcə vəş yol olur ki, onu sizə çatdırım. Hmm. Çünki peyğəmbərin də ailə həyatı var, intim həyatı var, övladları ilə münasibətləri var. Sən bunumu misal götürəcəksən, yoxsa həqiqətən bu günlərəm onlar bizə çatmayıbsa və ya da yanlış çatıbsa bilmirik. Hmm. Əlimizdə mövcud olan Qur'anıma uyğun gətirəcəksən. Qur'anda yazılanlar bəllidir. Ona uyğun həyatını yaşa, səndən başqa bir şeym istəyirlər. Digər tərəfdən gəlib bu günlərin dig xadim anlaşışı. Bəli, həqiqətən Muhamməd peyğəmbərin dövründə, əgər biz Muhamməd peyğəmbərdən indi danışırıqsa, dig xadim anlaşışı olmayıb. Təsəvvür edin ki, deyək ki, biz oturmuşuq burada 10 nəfər, kənardan gələn biri necə soruşa bilər ki, peyğəmbər hansınızsınız? Deməli, seçilməyib. Eyni rolub Yəni amma biz bu günlərim adicə bir dənə yerə gedəndə başdakı adamı bilirik ki bu şeyxülislamdır, yani. ya bu nə bəli müftüdür, ya bu axunddur, bu imamdır, bu cüehudzətülislamdır. Yani, Cüeh yani. daha yəni belə bir anlaş heç bir zaman olmuyor. Yəni bu, yani o, bu o, din bilim muhasibdir, bilim vəsə müəllimdir, bilici sürücüdür. O kimdir? İnsandır. Əsas. Vəssalam. Yani, Peşə sayılmaz. Yəni dini Din qadim anlaşışı olmuyor. Ne, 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 ne. Dində yoxdur bu. Bunlar sonradan ortaya çıkarılmış anlaşdır. Məsələn, Xristianlığın özündə güy olubmu? Yox. Yahudiliyin özündə məsələn bilirsiniz ki, bunlar özü sonradan. Rabi, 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 yani, Rabinlər deyir, Kohenlər deyir, o məzsəblər var idi. Sadukeylər də, Fariseylər də və digər hələ qadimləri deyir. Bunlar sonradan ortaya çıxmış məsələlər də hamısı. Amma həmin dövrə baxdığımızda bu anlaşdılar olmuyor. Amma bu günlərim gətirir İslamla bağlı. Amma məsələn mənə təqdim eləndə din şuna sadəcə peşəmin adıdır İslamın. Yəni məsələn, yəni o İranla gəlmə bir Təbii ki, bilirsiz necədir. Baxın, İran öz geyim formasını, o zaman nədir? Baxın, İranın digər ölkələrdən bir fərqi var ki, İslamı götürdü, qəbul elədi, amma İslamı özünçüləşdirərək təqdim elədi. Fərqli bir İslam təqdim elədi. Məsələn, bu günlərim Şiəliyi anlaşığının özündə bilirsiz ki, Khomeini, ondan sonra gələn Khamenei-nin vilayətullahul üzmə olmasa, bir də ondan başqa e, vilayət-i fəqih olmasa, bu termin özü Hmm. Cüye, bu buaysa predmetidir. Güya bu terminallaçın zəhmət olmasa Güya deyir ki, 12-ci İmam təkrar. Düzdür, İslamda belə bir şey yoxdur. Sadəcə bunu uşaqlıqdan etibarən, bağçadan etibarən ordakı insanlara aşıladıqlarından görə, o insanların bu anlayışdan qorxması biraz gəliz məsələdir. Onlar görə bu günlərim güya onlar niyə ölkə başçısından yuxarıdadılar? Güya bu 12-ci İmamın Ə, gələnə qədər onu təmsil eləyir. Hı. Onun hökmü əsas etibardan keçir. Kədir ki, ömürək. yəni çünki onlar ə, Roma papalı, <laughs> Roma mən papası məncə necə idi? Məsələn deyir ki, indiyə qədər ə e, e, bu Ratsinger adı ilə məşhur olan 16-cı Benedikt istifa hmm. verənə qədər həmişə bilirdik ki, bunlar öləənə qədər papadılar. Və yax da indiki Fransissin özünün məsələ istifa vermək ehtimalı varmı? Deyir var, amma 80-dən çox yaşı var, ancaq davam elətdirər. Bu, əgər təzədən yepiskop olsa belə mümkün deyil. Amma sərl seçiləcək. Seçkilərdə iştirak <laughs> edə bilməz hmm. bu yaşda. Çünki yaş orada yaş da limiti oldu. var. O qara tusu buraxırlar. Qara tus komiklik çoxdu, e? mən deyim, yəni mən sizə deyirəm ki, Yəni bilirsən necədir? Onlar da bunu sistemləşdirdilər. Baxın, bir də nə kərləni həmin o ə, adamın ə, adı yadımdan çıxdı kitabında belə bir maraqlı məqama toxunur deyir ki xristianlıq özü imperiya dini olmamışdan əvvəl necə təzyiqlərə məruz qalırdısa hmm. imperiya dini olandan sonra onlardan olmayanlara iki qat təziqə məruz qoydular <laughs> Yəni eyni şey bu günlərim gələ şeydə. Bu günlərim təsəvvür hə, edin. Da da, o da vardı da, səhəh kimi. Yəni o yebangillər də oraqlı 4 dənəsini cəmsi qəbul etdilər. O bisləri qəbul eləmədilər və O da bilirsiniz necədir. O məsəl ona qalsa e, nə isə o mövzumuz hı, o deyim çünki bilirsiniz ki, hə bəli, orada Luka İncilini qəbul edib digərləri qəbul bəli. etməyən Marsion deyən bir hərəkət Versay də vardı. Onu qoyuram indi hələlik bir kənara. Çünki o təkcə bir dənə o mövzüyə girsək saatlarla da gərək danışaq. Ancaq konkret olaraq bir şey deyim. Baxın, İran bunu özünçüləşdirdi. Neynədir? Mən sizə bir şey deyizəm, biraz qəribə gələcək insanlara bilsə. Baxın, mən sizə nə dedim söhbətimizə başlayanda, ikinci xəlifə Ömər adından danışdım. İkinci xəlifə Ömər bin Hattab həqiqətən həmin o Sasanilərlə döyüşdə, onları məğlub edəndən sonra, əsirlərlə mövcud olan 224-cü ilə nəzərə mövcud olan Sasanilər imperiyasını darmadağın edəndən sonra bu günlərim Siz nəyinseniz də İranda Ömər adına rast gələ bilməsiniz. Yəni yoxdur. Adamlar qəbul edə bilmirlər. Bunu bəziləri guya başqa bir məsələlərnə əlaqələndirməyə çalışıram. Xeyr, əsas məğzi İran dövləti olan həmin dövrdə və ya həm də farsların özlərinin bir imperiyası olan həmin dövlətlə əlaqələndirirlər. Amma mən də bilmirdim. İndi 1400-dən artıq insan bizə baxır. Layıq şərsin qoyun gəzi dostlar. Daha çox insan gəlsin. Bir dəyiləndə ikisi ki, doğrudan da Şəhza bəy deyirlər, biz bilmirik. Mənə elə gəlirdi ki, o təriqətə görə sünni təriqətə şir. Xır xır, bunu ö, ö, ona görə deyirəm ki, özünkləşdirə. Sonra təsəvvür eləyin ki, həmin o Misirdə də bu var idi. Bilirsiniz ki, Fironlar, faraon dediyimiz, məsələn, o ünvandır. Onlar da öz ali qanlarından başqalarına qarışmaması üçün bəzən öz yaxınları ilə ə, münasibətdə olduqları Bacı qardaşlar. Kleopatra öz qardaşını elə. Bəli, incest münasibəti Bax, davam elətdirir. E, təbii ki, o orası Misirin qaydasına gedir. Təbii ki, çünki onlar da başqa bir məsələdir, necə siyasi məsələlər oldu və s. onu qoyuram bir kənara. Sadcə onlarıq nəyə gətirir? Eyni şeyin başqa bir forması Sasanilərdə mövcud idi. Çünki ali irk Həmin o irkdən olan qanın qarışmaması və ya hətta orada olanların, məsələn, biz bu günlərim Şəhrubani ad kimi təqdim edirik. Bəzən onun məsələn, həmin o qədim persləri bilənlər, sonra onların Pəhləvi dilini bilənlər Zərdüştilik dövründə. Zərdüştilik daha fərqli də Zoroastrianizm dediyimiz anlayış, amma başqa bir şeyə gətirmək istəmirəm. Yox, yox, da İslam'a qədər Zərdüştilik. Təbii ki, İslamdan əvvəldən o da var idi, Hı -hı. belə deyim. Çünki hətta bilirsiniz ki, Yahudilərin özü Babildə sürgündə olduqları vaxtda, hmm. həmin o 67 hmm. il ərzində, həmin edir. dövrdə də o Zoroastrianizm, yəni Zərdüştilik məsələsi həmin o Babil dediyimiz anlaşıldı mövcud idi. Gətirdiyim məsələ nə ilə bağlı idi? Onlar özləri də onu o qədər qəbul etdiklərindən görə, baxın, 3-cü Cəsrğürt qaçmaq məcburiyyətində qalır. Axırıncı hmm. hökmldardır. Həmin onun qızı Şəhrubani kimlə evləndirilir? Deyək ki, peyğəmbər nəsli olan İmam Hüseynə hmm. verilir. Və İmam Hüseynin nəslindən gələnlər seyyid adlandırılır və imam olur. İmam Həsənin nəslindən gələnlər olmur. Və yaxud da İmam Əlinin Fatimə anamızdan deyim, dünyaya gəlməyən digər övladları nə imamdır, nə seyyiddir, nə şərifdir, qəbul elənmir. Niyə təkcə İmam Hüseynin nəslindən gələnlər? Çünki orada həmin onu Sasani hökumdarlığından gələn idi. Həmin o Şəhrubanni o ruh halını bu tərəfdən də səidli anlayışı ilə müqəddəsli anlayışı ilə birləşdirərək hmm. belə bir nəsil olduğunu ortaya çıxarddılar, günümüzə qədər də gətirib çıxarddılar. Yəni Səsanilərin irsi ilə Səsanin qrau bəli, bəli həmin qanın davam qanı ilə Məhəmməd peyğəmbərin yəni ki birləşdirərək ondan olanları imam hmm. adlandırdılar, hmm. ondan olanları eyni zamanda səid adlandırdılar və günümüzə qədər gətirdə. Məsələn mənim əslində qadağan olan kitabım İslamda yoxdur da bir mövzu o idi İslamda seytlik yoxdur deyə Hı -hı. çünki Camran bəyin hansı nəsildən gəlməyi və Elşadın hansı valideyn Azərbaycan da qadağan olundu bütün məhkəmələrlə bəli hamısı qadağan olundu biz bütün ali məhkəməyə qədər uduzduq məsələ Avropa məhkəməsində kommunikasiya dövrünü gözləyirik ölkə başçılığından da xanımada dəfələrlə yazırıq ki bu məsələ Azərbaycanın imicinə zərər vuracaq məsələdir Azərbaycanın adının qarşısında qadağan o kitab qadağan edən bir ölkə imicini mən məsələn istəmirəm. Mən bu ölkənin vətəndaşıyam, dövlətimi sevirəm. Sadəcə bəzi bürokratların verdiyi bu yanlışın aradan qaldırılmasını istəyirəm. Çünki faktiki olaraq bu qərarı verən ilahiyətçilərdir. Özlərinin yazdıkları və cəmiyyətə açıqlanmayan həmin o rəyi mən hələ keçirmişdim. Sağ olsun ordakı dostlarımız. Orda da izah olunmuşdu ki, mövcud ənənəvi din anlayışına ziddidir, məzhəblərə ziddidir. Ona görə qadağan eləyiblər. Yəni seydi anlaşılanda da ona görə orada gündəmə gətirmişdim ki, nə Camran bəyin mənə və ya hətta Elşadın Camran bəyə heç bir üstünlüyü ola bilməz. Allah da Quranda deyir ki, ucdura sorasıda üstünlüyü ancaq və ancaq sizin Allah'a qarşı, Allahın dediklərinə, buyurduqlarına qarşı məsuliyyətli olmağınızdan asılıdır. Yoxsa mən falan kəsə nəsinənm ola bilər? Məsələn eyni misalı gəlin götürək. İbrahim peyğəmbəri, məsələn deyək ki, atası Azər Bilirsiz ki, məsalan, bütpərəs olub, hmm. e, amma Azər peyğəmbər. Amma orada olur. bir şey deyim sizə düzüləcək. Bilirsiniz ki, İrandan gəlib Urfa, yəni Ur şəhərinə gəliblər də. O vaxtı İran ərazisinə, Təbriz ərazisinə də gəliblər və belə yazılır hər halda o kitabda və adı da Azər olması hazır təsadüf deyil ki, Atəşpərəstlərin müqəddəs sözüdür o Azər. Azər od deməkdir, bilirsiniz siz. Bu da qədim dillərdə və güman edirəm ki, o zərdüştlüyə çox zər düşdü olub və İbrahimə də o zər düşdü. Bilirsiniz ki, zər düşdüyün özündə içində İslamə yaxın oldu, İslamda olan bir söz, namaz sözünün özü ordandır. Bizə Cən... Ərəblər namaza əssalat deyirlər, amma namaz qar oradan gəlir. Yəni mə oralara getmək istəmirəm. Məsəl onlarda savəşyat var, Zərdüştilikdə. Eyni şey, məsələn, bu günlərim e Bugünkü mövcud olan İslamda Quranda yox. Məsələn mehdə olaraq keçib. Onlar da gözləyirlər. Qıl körpüsü. Məsələn, bəli qıl körpüsü dediyimi ki, həmin onlar da bilir çardan gəlir. Mən sizə deyim onların kitabında adını da. Arda Virafnama deyilən bir kitab var. Orda məsələn biz bu günlərim qıl körpüsü dediyimiz Sirat körpüsü və s. adirlər. Onlar məsələn körpünün ismini unutdum. Yəni eyni terminləri götürüb gətiriblər. Peço deyil. Peço ab deyil. Merac anlaşışını, Merac anlaşışını belə orada mövcud olan anlaşığı gətirib odur, İslamlaşdırıb peyğəmbərin adına daxil edib bizə təqdim edib. Halbuki Quranda o da yoxdur. Merac da yoxdur əlbəttə. Peyğəmbər, mən onu deyirəm. Sor, burax. Bunlar hamısının ağıllardır, rəvayətlərdir. Burax bərk sözü güyə şimşəkdir. Burdan ora gedib, ordan qayıdıb. Həmin dövrdə bu günlər məhdəki Məsudə Əqsa adlandırılan məscid Peyğəmbərin ölümündən 10 illərlə sonra Abdülməlik bin Mərvanın vaxtında tikilib. Doğru. Niyə tikilib? Həmin dövrdə də Məkkədə birinci xəlifə Əbu Bəkrin nəvəsi Zübeyr bin Avvamın oğlu olan Abdullah bin Zübeyr Abubekrın qızı Əsmə bint Əbbəkərdən olan həmin oğlan öz xəlfəlliyinə elan eləmişdi. Onun ətrafına Məkkəyə gedən insanlar əməvləri qoyurdu onun tərəfindən keçirdi. Və buna görə də 9 illərim əməvlər həccə getməyə qadağan eləyir, amma qadağan necədir? Bir də alternatif verməlisən. Hmm. Peyğəmbərin adından hədis uydurulur. 3 dənə ziyarət edilməli yer var. Onlar əsasdır. Biri Məscidül Haram deyilən Kəbənin məkanı deyilir. İkinci güya peyğəmbər öz məscidi deyə dediyi yerin Məscidün Nəbavi, üçüncü də Məscidül Əqsa. Heç Məscidül Əqsa adlı məscid olmayıb. İndin özündə də həmin yerə bölgəyə gətsəniz, bölgəyə getsəniz, o məscidin adı Qubbatus Sahradır. Digər tərəfdə başqa bir qədim məscid var. O məscidin adı Məscidü Qiblədir. Orda Məscidü Aqsa adlı məscid də yoxdur. Hmm. Bu sadəcə bilirsiniz necədir. Sonradan ortaya çıxarmışlar uşaqlar üçün. Bəli. Amma mən sizə deyim ki, hər yerdə də hakimiyyət məsələsi ortalığa çıxırdı. Əməvlərdir, Abbasilər dövründə, dövrdə. Hətta sadəcə şərə... dindən istifadə eliblər. Baxın, bütün dinlərdə var. Mən sizə bir misal deyim qısa olaraq. Mən deyim. dinlər tarixçisi olduğuma görə bir qısa eləyəcəm. Məsələn, Budizm Hinduizmin içindən çıxdı. Hindistanda budizm inkar edildi, həmin oradan qaçmaq məcburiyyətində qaldılar. Həmin dövrdəki Çin bölgəsində mövcud olan e, hakimiyyəti artıq süqut eləyəcək bir e, imperatorluq bunu əlinə fürsət keçirdi onu ideoloji bir baz olaraq qəbul elədi, insanlara təqdim elədi. Buddisizm oldu bu günlərdə dünyanın 1 nömrəli dini. Hmm. Və ya ta xristianlıq, yani xristianlıq birinci Konstantinin dövründə, deyək ki, 313-cü ildə Milan fərmanı ilə icazə verildi. Hmm. Ondan sonra gələn Teodiusun vaxtında da rəsmi bir imperiyanın dini olaraq ortaya çıxdı. Hmm. Yəni İslam Allahışı Gələndə insanlıq üçün gəlmişdi. Sadəcə Burdundan sonra başladılar Əməvilər, sonra Abbasilər və Osmanlı və sair digərləri günümüzə qədər Selcuklular. Bunun bir din ideoloji bazadıdır. Azərbaycanı nə qədər görməsək, onu götürdü. Və nə inaddılar? Qardaş, sən öz, məsələn, Səudiyyə Ərəbistanı da deyirlər. Dedilər ki, qardaş, Səud ailəsi bizə məxsusdur hakimiyyət din məsələsində sizə veririk siz mənə sadəcə xəlal gətirə biləcək məsələləri qarşısını alırsınız. Mən də öz bildiyimi, doğru bildiyimi davam edirəm. Niyə onlar da başladılar etiraz eləməyə olmaz? Nə bilim bunların dedikləri hər bir şey doğru qəbul etməlisən. Məsələn, gəziddə deyir ki, yaxşı oğlandır, falan kəstə. Və salam Bunun içərində gəl yani, hakimiyyət. Yəni ideoloji bazanı din adı altında insanlara təqdim etmək. Mərhəs bəsiz dediyiniz çox önəmli bir məsələdir. Əslində mən bir çox dini xadimlərlə hətta söhbətdə bu sualı vermişdim ki, axı bu nağıla bənzər bir Azərbaycanda şeydir. Azərbaycanda kimə versəniz 99% yox 100% eyni şeyi deyəcək. Əsəbləşirlər çox. Ol, əsəbləşirlər. Məndə də əsəbləşmək lazım deyil. Sadəcə müzakirə elə, çünki bu mantiqi düşüncəli insanlar üçün nağıla bənzər bir şeydir və bunu izah etmək lazımdır. Nağıldır da bu. Amma nağılı da izah etmək çətindir deyən. Çünki niyə? insanlar başçı ilə əsəbləşməyə gəl. Mən sizə bir misal deyim orda. Mən, mən, ver mən, mən verməsidirəm sizə misal. Olur, var, maradır, mən mən bunu görəcəm ona buyur. görə. Çünki baxın, insanlarımız qorxurlar bəzi bu məsələləri müzakirə etməyə. Hmm. Çətini çəkirlər. Amma mən sizə bir misal deyim. İbrahim peyğəmbər idi. Amma buna baxmayaraq Allahdan insanlara necə öləndən sonra təkrar yaradılışdan soruşur? Hmm. Allah soruşanda güvənmürsənmi deyir? Güvənərəm, sadəcə istəyirəm ürəyim rahat olsun. Hmm. Allah da misal verir ki, dörd quşu özünə öyrəşdircən, onun başqa yerlər hmm. göndər vəsait. Yəni peyğəmbər belə bunu soruşa bilirsə, biz niyə soruşamıyıq? Hmm. Yo, müzakirələr mütləq lazımdır. Müzakirələrin nəticəsində ortalığa həqiqət çıxır və həqiqət də toplumu işığa doğru aparır. Yəni toplum Hələ. ancaq o elə işığa doğru gedə bilər. Siz dediniz ki, həccə getməyə də qadağan əlbəttə kəramətlər dövründə bilirsiniz ki, daha 80 illik qadağanlıq var. Ümumiyyətlə oradan ə, o müqəddəs daşı yəni parıblar Bəhreyndə və filan. O müqəddəs daş dediyimisiz, heç müqəddəs daş da yoxdur. O həcə... onları hesab etdiyimi deyirəm də. Mən sizə bir şey deyim, ondan bağlı bir video da hazırladım öz kanalımda. Kəramətlər barəsində. Xeyr, qara daşla bağlı. Hı -hı ona Həcrul Əsved deyirlər. Bəzən də onu Həcrul Əsəd, güya xoşbəxtlik daşı olub. Hmm. İnsanlar əlini sürtməklə qaralır. Mən də eyni məntiqlə deyirəm ki, onda o zaman yaxşı insanlar da əlini sürtməklə ağarmalı idi da. Amma ağarmadı ki, qara qaldı. Və o daşı əslində illərdən orada hətta 27 il oğurlanır, orada olmur. Onsuz ziyarət etmir. Bəli. Ondan sonra gələndə qırırlar, darmadağını eləyirlər, sonra onu birləşdirirlər. Yəni mən deyirəm ki, qara daşın missiyası göydən gəlməyi deyil. Qara hmm. daşın missiyası müqəddəsə sadəcə kub saçında olan bir yerdi. Mhm. Həmin kubu fırlanar kimi bir yerini bilməyimiz üçün ki, hardan başlayırsa. Məsələn, üçün onunla bağlıdır, işarətdir o. Hmm. Yoxsa ay, nə bilmək ki, peyğəmbəri öpübmüş. Öp peyğəmbər niyə daşı öpsün? Elə peyğəmbər daşı qırmağa gəlibdi da, məsələn, insanların qəlbindəki daşı. Onu niyə öpsün? Yəni onlar öpürlər, hərhalda öpülürlər, həm özünə öz tə tələsirlər. Bəlkə də -tə öntərib bir-birini görsəniz, orada hansı zülümləri düz, verir. Biz görürəm, mən videoları yani. görmüşəm, ora getməmişəm, videoları görmüşəm. Gəlin biz indi İslam tarixində, istədiyse İslamı cürbəcür ölkələr hakimət dövründə olan təfərrüatlardan bir az danışaq çox dərinə gedə bilərik çünki mən üçün də maraqlıdır insanlar üçün də maraqlıdır əziz dostlar siz kanalımıza abunə olundur like işarəsini tıklayın ki daha çox insan bizə baxsın və bu məqamlara eşitsin amma biz yenə də qayıdırıq indi e, çünki bu gün e, biləmiyim siz siyasətdən danış danışmırsınız amma hər halda bu gün İran İslam Cumhuriyyəti adlanır və bizim də yanımıza bizə bu müharibə gəlir silahları gətirib bizim sərhədimizə düzüblər və çox qəribə bir məqam var ki bayaq dedikləri səsənlər dövründə mən onların hamısını sizlən demək olar ki çünki tarixi çox sevdiyimə görə Onları mən dini tərəfdən yox, tarix tərəfdən mən onları analiz eləmişəm özüm üçün. Sizlə tamamilə razıyam bu işdə ki, onlar təbii ki, Sasanilər dövründən sonra İslam gələndən sonra öz tarixi adlarını belə unutdular. Yəni bu gün gördüyünüz bir Ermənistanda bildiyimiz Karenad, Artavazad, Arda Arşaq adı bunlar həmən öz ardıculluqların Fars Sasanı dövründə olan fars adlarıdır. Orda qalıb, burda is İslam gəldikdən sonra öz olublar Abdullah, Məhəmməd vəsə. Düz Ömər olmayıblar. Amma o Ərəb adlarını götürüblər, öz adlarını yaddan çıxardıblar, amma özlərini qorumaq üçün Yəni İslam içində Ərəbləri də həmişə üzrə üstən, üstən aşağı sayıblar. Onların öz çobanları sayıblar həmişə ki, biz bir dəvələrimiz. Amma ir. həqiqət payları da var idi. Çünki nəyə görə? Hətta Sasanilər niyə uduzdu? Elə uduzmalarının səbəbi onlara yuxarıdan, yuxarıdan aşağı, aşağı baxmaları baxım, idi. Ə, Çünki bunlar deyir ki, müəyyəx xalqçılarla artıq bir ənənələri mövcud idi, dövlətçiliyi mövcud idi, amma bunlar qəbilə formasında yaşayan insanlar idi. Onlar gələndə hətta qılıçları ilə həmin o xalqçıların üzərindən gəlməsi, onu kəsməyə, ona baxdılar ki, bu beduinlər bədəbilər mi bizə qalib gələcəklər? Və bunun nəticəsində sında öldüzlər. Yoxsa İslamla xüsusi bir pərəmpərə İslamın heç bir məqsədi yoxdur ki, gətsə dövlətlə mübarizə apar, muharibə apar. Yəni həmin yeri müsəlman idi. Tehcəs Səsanlılar deyir, orada Roma imperiyasında ordusu, başında da erməni erməni Vaqan idi yeri gəlmişdi. Yəni o, o sərkərdən adı Vaqan idi. Ərəməni idi. O orada Ərəblərə, yəni ki İslam ordusu adlanan o orduya balaca bir orduya çox böyük uğurla dırnaq arası məğlub oldular. Tehcəs Səsanlılar deyildi. O qələbələrin özünün içində çox qəribə və Əməgəmlər var, biz onun bir müzakirə eləyə bilməyirik. Yəni o qəribələr tarix hadisələridir. Mən bu günlərim onu demək istəyirəm ki, bax bu gün həmin o İran İslam Cumhuriyyəti adlanan dövlət ancaq İslam dövlətləri ilə düşməndir. <laughs> Çox qəribə bir şey. Onu sinəmsiz açasınız ki, nə üçün bu halda keçirəm? Çünki bu səsənləri bağlı ola bilməz axı. Yəni bu səsənlərin Pakistanın nə təqsiri var, Əfqanistanın nə təqsiri var, Saudiyə Ərəbistanının, Kuveytin nə təqsiri var, İraqın, Azərbaycanın, Azərbaycanın baş üstük biz çünki Türküz burada dövlətimiz var. Onlar istəmlər ki, burada müstəqil dövlət olsun. Çünki onların gözünün önündə bir müasir, müstəqil Türk dövləti olacaqsa, ordakı Türklər də Dövləti yaratmaq sizcələcə istəyir. istəyirlər olacaqdır, onlar istəməyənlər biz ora dövlətimizi yaradacağıq. Amma niyəcün bu İslam dövlətləri ilə bunlar bu qədər kampaniya edir? Sadəcə o durmur. Bax indi sizə deyəcəyimiz məsələnin biraz bəlkə də Qərbə qarşılayacaqsınız. Eyni məsələni gələn Şayx Məlik Xətaydə götürək. Şayx Məlik Xətay nə ilə savaşdıqları kimi idi? Kimlə savaşdı? Ancaq müsəlman dövlətlərlə. Yəni həmin o biz indi özümüzün külləşdirib deyə təqdim edirik onu. Sadcə olaraq biz o bilirsiz necədir ki, kiçik dövlətlərin təəssüflər olsun ki, bir natamamlıq kompleksi kimi yanaşması nəticə bilirəm razılaşmayacaqdır. Çünki, çünki yəni baxıq arqumentimi deyirəm. Çünki birinci oyin bir imperatordur. Şah İsmail bilirsiniz ki, səfəvilər o dövrdə Dünyanın ən böyük imperiyası idi. Yəni Osmanlıdan balaca bir ərazisinə görə Sultan Səlim sonra gedib Misir alır, sonra böyüdür. Bəli. Osmanlı... Çünki 1514-də -15 orada ə, çaldıran döyüşündən sonra Misirə gedir Misir, edib, hər, misir bəl, alır tə və ordakı Məmlükləri məğlub edir və amma o da gedib İslam dövləti ilə vuruşurdu, həm xristianlarla. Buların iki dövlət imperiya yaratmaq idi. Şah İsmail ətrafındaca İslam dövlətləri idi. Ətrafında Xristian dövləti yox idi. Osmanlı ona görə Xristian dövlətlərinə cihad eləyə vuruşurdu, qazavat eləyirdi vuruşurdu, çünki onun bütün qərbı və şimalısa Xristian dövlətləri idi özü də. Amma ona görə yox ki, Xristianlar o imperiyanı böyüdürdü. Imperiyanın qaydası ondan ibarətdir. Şah İsmail də imperator idi. Böyük imperator idi onun Qaramanlarla filanla o tərəfdə də özbəxtə. Mən məsələn başqa bir tərəfinə deməsəm, ona görə bilirəm qəbul eləməyəcəksiniz, çünki bu da başqa bir yo, məsələdir. Yox, mən faktiki olaraq bu səbəb odur. İndi biz istincədə tarixi faktlar üzərindən belə iki tərəfli yanaşmağımız mümkündür. Baxın sizə bir şey deyim. Təkcə bilirsiniz ki, məsələn Şah İsmailin Xətai'nin özünün ata-babası hansı məzsəbin nümayəndəsi olub, lakin hmm. özü hansı məzsəbi təqdim elədi? Sonra orada nə bilim bu günlərim bizim bildiyimiz qızıl başlar hansı mənaya gəldi ondan başqa eyni zamanda bu günlərin şiyəliyin ən çox rəğbət gördüyü kitab var Biharul Ənvar 110 cildli Hı. Bu kitabın ilk 24 cildi və ilk dövrü Şah İsmail Xətayinin sponsorluğunda həyata keçirildi. Həmin dövrdən etibarən yazılmağa başladı. Çünki bilinsin ki, hakimiyyət bir az əvvəl dediyim məsələni ona gətirir. Bu gün İran sizə mən. İndi gətirirəm eyni məsələyə. Baxın, bu günlərəm həqiqətən İran hər bir məsələdə, baxın, dini, hər bir məsələdə digər müsəlman ölkələrindən fərqləndirmək üçün öz ə din anlayışını hakimiyyət anlayışına dinlə eyniləşdirər təqdim elədi. Baxın, dünyanın hər yerində bu günlərim İrana getdiyinə zaman, düzdür, mən gedə bilməmişəm, çünki o vaxtda oranın ali dini lideri ilə bağlı bir yazım çıxmışdı deyə ölüm hökmü çıxarılmışdı. Onla bağlı bəli, İran səfirlik məsələyə qalışmışdı. Mən o vaxtda Yeni Hikmət qəzetinin baş redaktoru idim. Sonra burada bir qrupu insanlar təzəpirdə toplanıb ə, bizim redaksiyaya baskına gəlmişdilər. Sadəcə həmin o redaksiyanı mən qəsdən başqa bir adres yazmışdım. Ə, gəlib tapa bilməmişdilər. Və sayəsiz sonra ailəmi qorumaq üçün başqa yerlərə biz getmək məcburiyyətə qalmışdıq. Uzun bir proses olmuşdu, elə bir şey. Onu qeyd edeyim ki Həqiqətən bu günlərəm onlar məsələn özləri üçün hüccətli İslam olsun, ayətullah olsun, ayətullahül üzmə olsun, vilayətə fəqih olsun. Belə terminlərlən insanlarda o din anlayışını formalaşdırmağa çalışırlar. Amma bizim İrandan bir ıı, tanışımız deyim, əslində qohumumuz idi. Azərbaycanə gələndə Gəncə idi, orada dövlət qurumunda çalışırdı. O sistemdir deyindinə bağlı söhbət eləsən, lakin biraz söhbət inəndə qəribə gəldi buna. Dedi, "Siz necə bu fikirlərə gəlmisiniz?" dedim niyyət dedi bizdə İranda iki cür bir dəqiqə fikri var. Ya yani insanlar həmin o mövcud olan din anlaşmasını qəbul eləyir ki, bir hakimiyyətə vəsaitə işə düzəlsinlər, bir yerə gəlsinlər. Ya burada təbii ki, təbii ki, eyni məsələ Ya qutta insanlar deyir, ateistlər bunu cizzdədirlər. Dedi bir anlaşda sizin dediniz din anlayışı idi ki, gənclər arasında bu məşhurlaşır və onunla bağlı bir oğlan var idi. Elə bir kitab yazmışdı. O da qanun-nəşriyatda Azərbaycan da çıxmışdı. Sonra o kitab Azərbaycan da yığıştırıldı. Çünki o e, dinin İran da mövcud olan din anlayışının ziddiyyətlərini ortaya atıb qoymuşdu. Hı. Balaca bir kitabça yazmışdı. Ona da ölüm hökmü verdilər. Ələm qarışandan sonra onu çıxartdılar ölkədən. Sonra Türkiyəyə gəldi, 3-cü ölkələrə gedəcəkdi. Təzədən o artıq ağlını itirdə oğlan. Sonra bəli, ona Türkiyədən bir nəfər yardımlar eləmişdi. Biz görüşmək istədik. Sadəcə dedi o, təzədən İran'a qayıtmaq istəyir. Sonrasından xəbərimiz olmadı. Dümdə yəni oğlanın sonrasında olacağıqlar qalıb səhərdir. Təbii ki, artıq ancaq özündə değildi. Artıq Hı. o əvvəlki insan değildi. Gənc bir insanı, çünki müxtəlif versiyalardan məhful olmuşdu. Səhv etsə orada belə idi ki, məsələn, bu günlərim həqiqətən İran din anlaşığı necə tətbiq eləyir? Baxın, əslində Azərbaycan üçün ciddi təhlükə olan bu tərəf idi. Bu günlərim Azərbaycanla bağlı deyim bir anlaşış var ki, Azərbaycanın əhalisinin 60% şiyə, 40% güyə sünnüdür. İh. Yəni bu 60% də deyək ki, şiyədir. Deyək ki, məsəl Camran bə şiyədir, Elşad bə şiyədir. Şiyə olduğun zaman adamlar deyirlər ki, əgər sən Namaz da qılsan, oruç da tutsan, əgər yaşayan bir ayyatullahı təqlid etmirsənsə, elə dilərin hamısı puç oldu. Belə. Bəli. O fətva da hökmdür. Yenə yəni, o zaman kim, mən kim verim fətvanı? Bu İranı əgər Şiəliyi qəbul edirsinizsə, Şiəlilikdə mövcud olan Ayətullahların verdiyi fətvadı siz də bunu din olaraq qəbul yani edirsiniz. Şiəlilik bu günlərin Şiəliyin mərkəzi ora sayılır. Demə sən özün düşüncənlə. Təbii ki. Cavad bacı sizə əlbəttə sizə bu qərbə gəlməməliydi. Bax. Mən sizə nəyə görə deyirəm? Qafqaz müsəlmanlara idarəsinin sədri. Biz bilirik ki, bu Azərbaycanlı, özünün məsalan milliyyət olaraq talış olan bir insandır. Amma mən mənim öz vətəndaşımda həqiqətən insan olarıqda hörmətim var. Lakin ifadələrinə, sözlərinə, əməllərinə, dediklərininə etiraz edirəm. Öz düşüncələrimi bildirirəm ki bu adamın dedikləri islama uyğun gəlmir. Nəyi? Onda öz videolarımda qeyd eləyirəm. Məsələn, heç birinə qeyd yoxdur. Həm Azərbaycanlımız qardaşımız. Təbii ki, təbii ki, təbii ki mən Azərbaycanın canım ciyərimdir, söhbət ondan deyil. Heç bir zaman xalq, milliyyət bu söhbətlər eləmərəm, mm -hmm. çünki mənim insandırsa, insan mənim qardaşımdır. Ona görə gözəl bir söz var, deyir ki, yaradılanı sev yaradandan ötədir. Mm -hmm. Mənim üçün şعار olan, meyar olan budur. Baxın, orada dediyi bir məsələ məqandı var idi. İranın o məqamda yaradı. Başa düşdüm, bəli. İranın ə, dini liderini Onla Seher televiziyasında, İranın kanalında görüşür. Orda dediyi sözü idi ki, mənim mərcii təqlidim Baxın, özünün mərciə təqlidi, yəni özünün dini rəhbəri onu qəbul edir. Mən deyirəm onun iynə aldım, o mənə kifayət edir, nəmlə vəsair və, və ilahi. Hmm. Yəni bunu deyən bir insan burdakı dindarlardan dini rəhbəri ola bilməz. Çünki burdakı dindarlar əgər Şiəyə özünü hesab eləyirsə, onu özlərinə mərciə təqlid qəbul edirlərsə, İranın dinin liderini, digər Şiələr də özlərinin bir dənə həmin o insanın mərciə təqlid qəbul edirlər. Çünki burada bir nəfər ya Hüccətül İslam və ya da Ayətullah və ya da Ayətullah Lüisman yoxdursa, siz nə ilə əməlisiz? Özünüzə o cür inandırılmışsınızsa, onun dediklərini qəbul edirsiniz. Bu əslində çox böyük bir problemdir. Hmm. Baxın, həqiqətən bu əslində bizim torpağa, yox, xalqımıza yerləşdirilmiş minadır. Hmm. Hər an Allah qorusun. İran tərəfindənmi? Təbii ki. Hər an olsun partlayış ola bilər. Baxın, bizim problem nədir nə sadəcə? Bu məsələlər ayağa qalxdığı zaman, olduğu zaman biz İranla bağlı bu müzakirələri aparırıq. Sonradan e, məsələlər sakitləşəndən sonra bunu unuduruq sanki. Amma onlar iş aparırlar. Onlar dayanmırlar. Çünki bu günlərdə əgər Azərbaycanlılar dini gedib orada oxuyursa, qumda öyrənirsə, gəlib burada da orada öyrəndiklərini təqlid eləyirlərsə, çatdırırlarsa, təbliğ eləyirlərsə, bu ciddi problemdir. Niyə özümüzdə məktəb yoxdur? Niye özümüzdəki olaraq? özümüzdəki məktəb hansıdır? Gəlin göstərəm də mən sizə. Baxın, bu günlərim əvvəl var idi 2 məktəb. Var idi İslam Universiteti. İslam Universiteti də bağlı idi ba Ə Qafqaz müsəlmanları idarəsinə. Qafqaz müsəlmanları idarəsinin sədri Güyə tarix üzrə professor Güyə deyəndə rəsmiləşdirə. Bu adamın bir dənə elmi məqaləsinə kitab... adıyla deyə, çünki biz Güyə Güyələri qoyaq. Doğru də mövcud olaraq budur. Hı. İkincisi bu həmin şəxs və ya da həmin ordakı insanlar, orada rəhbər olan şəxslərlə söhbət eləyin, görün orada İslam adına öyrədilən nə idi. Onu da bölmüşdük iki quma. İndi də Allahşür Paşazadənin müavini olan Hacı Yox, bunlar quma, mən soruşdum başqadır. Getirəm. Nə üçün Quma gedirlər? Nə üçün burdakı yəni, bəs Yəni onu deyirəm də, burada kim dərs deyəcək? Adam deyir ki, bu günlərim İslamın mərkəzi Qumdur. Hı. Din anlayışı orada öyrədilir. Yəni burdakı məsələn şeyxlərsin müavini nə öyrədəcək ona? Yəni hansı bilgin sahibidir ki, ona da o uşağı onu öyrədəcək. Bunlar deyir ki, Şiəliyə oradırsa, ora gedirlər. Bu günlərəm əgər insanlar Ərbəyinə, İraqə və Faiqə gedirlərsə, İmam Hüseynin qəbri olduğu yer olaraq və ya həm də Məşhedə gedirlərsə, özlərinin məşhedi və ya həm də Kərbəlayə qoyadırlarsa, Türkiyədə bu məsəllər yoxdur. Türkiyədə bu qədər deyil, çünki niyə adamların 6 əsrlə əvvəlki Osmanlıdan qalma bir ənənəsi var. Hmm. Demirəm doğrudur, onda hmm. onların hmm. da tasavvuf anlayışı və digər məsələləri formalaşdıraraq bizə gətirib çıxarırlar. Gənc məktəblər öz üzərindədir, özləri Orda necədir? Türkiyənin özündə ilahiyat institutları var. Hmm. İlahiyat İnstitutu demirəm, belə deyim, ilahiyat fakültələri var. Hmm. İlahiyat fakültələrində insanlar akademik yanaşmada hmm. öz fikirlərini elmi şəkildə deyir ki, mənim yanaşmam budur, elmin məqaləm budur, akademik cəvidə yazmışam, hakimli jurnalda çıxıbdı. Əks arqumentləri bunu siz də yazın. Gəlin müzakirə edək. Yəni bu amma eləmir. Bu deyir ki, əgər mənim kimi düşünmürsənsə, mənim düşmənimsən. Tək onlar deyil. Eyni zamanda, məsələn, e, ikinci bir problem də özlərinin Səudiyyə Arabistanında olan, Sələfi adlandıran insanlar tərəfindən də gəlir. İndi də onlar formalaşır. Yəni bilirsiniz necədir? Azərbaycan ona görə deyirəm ki, bu din anlayışı modeli formalaşmayana kimi özümüzünki. Təbii ki, Hı -hı. formalaşmayana kimi Həm o Qurana əsaslanan Allahiş bu günləri müzakirə olunmayan kimi hər tərəfdən bizim problemimiz olur. Yəni öz psixologiyamız, öz Albatta əslində Quran istəyir bizdən nədir? Cəmiyyət dediyiniz o Quranın anlayışı nədir? Deyir ki, Al-Əmirə surəsinin 100-cü ayəsindən. Deyir ki, "Bəytesmu biha lillahi cəmiən." Hamlıqla deyir, hamımız birlikdə Allahın ipindən yapışın. Ola təfərraqu deyir, firqələrə bölünməyin. Hmm. parçalanmayın. Yəni birləşməyimizi istəyir. Amma digər məsəl e, müslümansan hə müslümanam, Şiəsən, Sünni, məsələn bir deyir Şiə. Şiəlikdə kimi təqlid edirsən, plan kəsirsən. Hmm. Sünnüsən, hansını da əməldə hansıdır, etiqadda məsəbin hansıdır? O qardaş imkan ver də. Onda İranın e, bütün bu İslam dövlətlərinə düşmənliyinin təməlində bumu oturub? Yəni ki, bunlar nə üçün axı məsələn Adamlar İslam... baxın, e, bir İslam, insanı... dövlətləri mü baxın, da, baxın, İslam dövlətləri də müxtəlif tərəflər. Baxın, İslam dövlətləri deyəndə gəlin götürək də. Bax e, İranın Şiəliyi anlayışının Əsas olduğu yerlərdən biri Bəhrein idi. Bəhrein. Hakimiyyət başqa, yedir, məsələn, Qaraqamətlər də orada idi. Təbii ki, biraz əvvəl dediniz siz, ona görə ona qarışmadım. İkinci digər məsələ İraqdır. İraqda bilirsiniz ki, bu günlərdə Roma papası indiki gələndə orada Sistani ağa deyilən şəxslə görüşdülər. Bir mərciə təvhid olaraq da bəziləri onu görürlər, bəzi azərbaycanlılar onu da bilirəm. Məsələn, onun yazdığılarına əsas gəlir və burada bir dənə də maraqlı bir məsələ var ki, onlar ölən Ayatullahlar təqlid eləmirlər. Həmişə diriləri təqlid eləməzlər. Məsələn deyək ki, Xamenei öldü, onun yerinə kim gələcəksə, artıq onun təqlid eləyəcəklər və ya hətta başqa bir formada. Yəni ona görə deyirəm ki, sonra ondan sonra onların ə, Türkiyədə can atmağa çalışırlar. Bəzi bölgələrdə bunlar artıq formalaşırlar. Pakistanda mövcuddu, böyük bir rəqəmləri mövcuddu. Onunla bağlı da orada məsəb qarşıdurması var. Azərbaycan şükürlər olsun ki, sekulyar dövlət. Bəli, sekulyar. Dünyevi dövlət. Bizim ən böyük uğurumuzdur. Bəli, ona görə biz bunu rahatlıqla eləyə bilirik. Yoxsa oturduğunuz yerdə biz bu söhbətləri eləməyimiz mümkün deyildi. Hmm. Amma təəssüflər olsun ki, bəzən həmin sekulyar dövlətin bəzi qurumlarında bu məsəb təras insanlar oturduqlarına görə məzsəblərdən kənar danışan insanlara imkan vermirlər. Şəxsən kitabımın qadağan edilməsinə misal verə bilərəm. Hmm. Ona görə deyirəm ki, bu günlər imtəsar eləyin, mən ölkə başçısına məktub yazıram, dərkənar yazılır, yenə həmin quruma göndərilir. Yəni bu rəvadırmı? Amma imkan siz, verilməli bu müzakirə. Şərait, olmasında. şərait məsələsi də var indiyə qədər biz Azərbaycan bir siyasəti, Azərbaycan sekulyar ölkədir. Bu birmənalıdır və bu bizim ən böyük uğurumuzdur, ən böyük uğurlarımızdan biridir hər halda. Amma bu günə qədər İranın və Rusiyanın hər iki böyük dövlətin e, o qədər nüfuzu və gücü var idi ki, Azərbaycanda hər yərə yerdilmiş onların burda emissarları, adamları həm siyasətdə, həm dində hər yerdə var. Və bu gün Rusiya zəiflədəcə, İran zəiflədəcə Azərbaycanın özünün yolu var və biz o yolla gedəcəyik və biz də bu gün o o yuzdən İran baş olsun. Hası kadrlarına. Baxın, ona görə deyirəm ki, bu günlərə suala gəlmək istəyirəm ki, Biz bugün Azerbaycan toplumu, hemen o seküler toplum, dindarı da, dinden uzak olan adamı da anlıyor ki bugün İran bize düşmendi. Çünkü bizim düşmanız Ermeni ile bir kabdadılar. Tek o İslam devletlerine düşmendi falan da onun biz o tarafında te, değildi. De, ve onu da ama Ermenilerle dost olması ve bizim bu karşımızda bugünler bunlar silah vermesi. Buradan da Rusya silah vermesi Ukrayna'nı vurma. Bu artık demek ki bizim yanımızda bir düşman devletine çevrilip o yüzden de bizde Həmin o kadrlardır hansı ki indiyə qədər. Bu söhbət indi bir qurumdan getmir. Azərbaycan da ümumiyyətlə dini insana gətirilmiş, o İran dini insana gətirməyə çalışıb və bacarıbdır, mən açıq deyim sizə. Biz necə bu ə, qapağın altından çıxmalıyıq? Hansı kadrlarla? Məktəblər özümüzdə açılmalıdır, yoxsa Türkiyənin bu günləri təcrübəsindən biz ə, yararlanmalıyıq. Necə çıxmalıyıq bu qapağın altından? Bağım, mən onu deyirəm ki, biz bu günlərdə ona gəlsə sekulyarizm bilirsiz ki, ilk dəfə 1905-ci ildə Fransa da başlamışdı, sonra Azərbaycanın 18-ci ildə olmuşdur, sonra Türkiyənin özündə Atatürk dövründə bu məsələlər gündəmə gətirilmişdi və sərvəidə axır. Amma bu dövlətin dinsiz olduğu mənasından gəlmir. Bu gün dövlət başçıları və yaxud da dövlət məmurları öz dini ola bilər. Burada heç bir problem yoxdur. Sadəcə problem odur ki, kim necə istəyirsə, hansı dinə etiqad edirsə, hətta etiqad etmirsə də belə Bəli, hamı ki, bir toplumda qardaşdır yaşamaq həmin o dində özünə hesab eləyən insan verdiyi qərarı öz ədalət naminə yox, məzsəbinə görə verirsə problem budur. Hmm. Qorxulmalı olan bir məsələ budur. Amma bununla bağlı bir statistika aparılır mı və ya da bir araşdırma aparılır mı? Təəssüflər olsun ki, yox. Niyə? Çünki bu günlərin bəzən bəzi elə yerlərə, məsələn, Türkiyədə FETO anlayışı necə formalaşmışdı? Təsəvvür eləyin, Ərdoğanın özünün yavrısı FETO-dan həbsə atıldı. Hmm. Yəni ən yaxınındakı insanlardan biri idi. Yəni bilmələri mümkün olmur. E, müəyyən bir anda çünki Şiəlikdə də baxın təqiyə deyilən bir anlayış var. Bunun da Quran-ı Kərimdə Al-i İmran surəsindəki bir ayəyə istinad eləyib deyirlər. Amma təqiyə nədir? Şiəlikdə yoxsa İran Şiəliyin özü Şiəlik çünki İran bu günlərdə Şiəliyi mənimsiyib. İran elə bilincə bu günlərin baxın e, insanlara da elə təqdim eləyiblər. Şiəlik bərabərdir İslam. Şərlik bərabərdir din anlayışının formalaşdır. Mən deyirəm ki, məzsəb kimi yanaşsan aydındır. Çünki deyə bilərəm ki, məzsəbində bu bu yanlışlıqlar var, müzakirə eləmək olar. Amma məzsəbimə deyirsən, din kimi yanaşırsansə, mən sənin məzsəbində falan yanlış var deyəndə, deyir ki, sən mənim dinimə söz atırsan. Bu günlərdə adam dövlət komitəsində rüisiyyət vəzifədə tutmuş, hazırda deyək ki, istifadə olan bir insan, adam mənə rahatlıqla yazır ki, sən mənim dinimi təhqir edirsən. Deyirəm, mən sənin dininin yox məzəbinlə bağlı məsələn, sıyğanın doğru olmadığını qeyd edirəm. Əgər hmm. bunu sən öz məzəbin olaraq qəbul edib, dinin olaraq qəbul edirsə, bu sənin problemindir, mənim deyil. İkinci bir formada adam deyir ki, bu günlərin təqiyə. Təqiyə nədir? Deyir ki, mən hakimiyyətdəki başqa bir adamdır. Ondan çəkinirəm, qorxuram. Bu günlərim ona xoş görünürəm, insanlara rəğbətini qazanıram. Əlimə güz keçirən kimi öz həmin o əməllərimi həyata keçirirəm. Ona görə təqiyə budur ki, yəni insanlardan qorxursunuzsa öz fikrinizi, düşüncənizi gizlədir. Yəni, bunu qanun halına gətirib çıxadılar. Qanun halında da hətta bu şialikdə deyir ki, Paqeyə Küyə Cəfər Sadiq deyib ki, Şiəliyinin altından. Məmnun İran eləyib də, İran gətirib. Paxtqıda təbii ki, Hı. niyə? Çünki müxalifətdə ömür boyu tarix boyu olan insanlar həmişə gizlədərək, gizlədərək hakimiyyətə gəlib 1979-dan sonra bu günlərim çadra adı altında və ya hətta insanların hüquqlarını məcbur əlinə alaraq və ya hətta qadınların məcburi şəkildə başlarını örtdürərək bu günlərim Azərbaycanlı səhdəşlarımızın orada məktəb açmalarına imkan verməyərək Bu günlər din adından bu cür istifadə eləyiblər. Gəlin onda bilisiz bu nöqtəni qoyaq bu e, dediyiniz məsələnin üzərinə. Bu onda yə, ümumi yox, şiiyəli təriqətdir, bir şəriqətdir, yarı təriqətin özünün düşüncəsi var. Demək ki, bu təriqətə İranın gətirdiyi ünsürlər var, məsəl İranın yəni. gətirdiyi ünsürlər və onlar təhlükəlidir bu gün və bu ünsürlər də bütün dünyada əslində qəbul olunmayan qanunlara zidd. Qəbul olunan da bu qanunlara zidd bir həm siqədir dediyiniz kimi və ya o insan demək ki, qorxursa səsin çıxartmamalıdır amma fürsət əlinə düşən kimi bəli təqiyyə ə, deyilən haldır. Işte. Demək ki, bu, gümanlаmıram ki, təməldə Əli tərəfdarlarının belə bir şey olsun. Bunu İran gətirib təbii ki, bilirsiniz. söhbət bilirsiniz necədir. Yə Mən Yəni elə deyək, adını qoyaq üstünə bir şey. Baxın, Əli tərəfdarıdır, nə bilim Əbubəkr tərəfdarıdır, hmm. Məhəmməd tərəfdarı da deyil. Mənim üçün insan Allah Quran-Kərimin 22-ci hmm. surəsi olan Həd surəsinin 68-ci ayətində İnsanları müsəlman adlandırırsa iman gətirənlər. Müsəlmanın da mənası odur ki, təslim olan yox ha. İslam sözü sülh, əminəmanlıqdırsa Həmin o müsəlman da sülh və əminəmanlığı bərqərar ediyən, bunu yayan və buna çalışan insandsa, məni başqa adla adlandırmaqınızı qardaşım, bəli, barışı. əsas budur. Hmm. Əgər müsəlmançılıq mənim əlimdən və dilimdən başqasına zərər görmədiyi insandır, insanlıqdır. Hmm. Bu günlərin bu olmalı olduğu halda, əgər mən İsrailə orada belə Yeruşalimə yox eləyirəm, falan kəslər şeytandır deyib anlaşan otururamsa, bu İslam deyil, bu din deyil. Sən mənə bunu din adı altında eləyəcəksənsə, nə İslamla bağlı araşdırma aparmaq və ya da İslamı sülh dini olaraq görmək istəyən insanların üzərinə xətt çəkmiş olursan. Bu din deyil. Bu sənin uydurduğun və adını din qoyduğun, İslam qoyduğun bir paralel, Allahın dininə paralel bir dindir. Bu Allahın endirdiyi din deyil, sənin uydurduğun dindir. Sadəcə adını İslam qoymusan, eyniləşdirmişsən. Əşaqda gəlin baş örtüsündə bir baza biz dəqiqləşdirəyik, çünki ə, əslində İran da bütün etirazlarla o oradan başlayıb Çünki, yəni sadəcə belə deyim, etirazlar həmişə var. Sadəcə bu da alovlandıran bir məsələ bu oldu. Bugünkü etirazdır. Yəni ondan başlayıb bu qızcıqızı döyüb öldürülüblər idarədə, dini idarədə. Və ə, İslamda təbii ki, bizim dövlətimiz sekulyar bir dövlətdir, amma biz əminik ki, sabah Azərbaycan bütövlük olacaq. Yəni bunun E, hansı formada olacağını bilmirəm amma biz bu mübarizəni aparırıq və mübarizəmizdə də mütləq qalib gələcəyik. Bu gün də bilirsiniz ki, bizim dövlət başçımız e, Turan biz, adım, yani, görüşündə, biz mə onun adına, Türk dövlətlərinin görüşündə, Turan ki. yığıncağında orada hələ bu məsələni qaldırıb Türk qardaşlarımız üçün qaldırıb. Amma yani gözəl bir mesaj idi əslində bu. Hətta o mesaj də söz artıq Biz bunun mübarizəsini şeyillərdə aparırıq. Bu bunun mübarizədə Xəlzadə də var, Bəxtiyar Vabzadə də var, Rəhmət Heydərəliyev də var, Əbülfəz Elçibey var və s. sər-sər tarixi şəxsiyyətlər var ki, hamımız bunu qorandı mübarizə aparmışıq. İndi vaxt gəlib çatdı birlikdə, yəni bizim türk qardaşlarımızla, qazaqlar da, özbəklər də və onların yanında danışılır. Əlbəttə başımız bunu söylədi. <coughs> və bizim dilimizdə orada məktəb açılmağa barəsində söylədi. Amma biz o gələcəkdə yəni ki, mental fərqlərimiz var. Ona görə də baş örtüyü ilə orada bir çox bizim bacılarımız var. Hansı ki, hələ yaşayırlar. O mullar dediyinə görə deyil. Mən əminəm ki, orada əllərim sekulyarlıq gələcəksə, ki, gələcək, Təbrizə də, Rəyə də, Rəşidə də gələ bilər də. Orda hamı başını açmayacaq. Təbii ki. Çünki bizdə də burada hələ bacılarımız var ki, onlar başı bağlı yaşayırlar da. Kim necə Silla'da yaşayır, bu, normal bir. Onlara mən istəyirəm yönəlik bir sözü biz müzakirə edəyik bu məsələni ki, bu doğrudanmı İslamda baş örtüyü mütləq deyil? Yəni bilirsən necədir? Gərək Bə o mövzu ilə bağlı həqiqətən bir mövzu gündəmə gətirərək bu haqqda geniş danışaq, çünki indi deyəcəyim 1-2 kəlmə ilə hmm. yanlış anlaşılmalara səbəb verə biləcək bir məsələdir. Yəni qadınlar həmin vaxtda açıq gəzirdilər, Allah gəldə onları örttü bu əmrindən demək anlaşı doğru deyil. Hmm. Bunun tərəfdarı deyiləm. İkinci tərəfdən də e, belə bir şey var. Bu günləri İran 79-cu ildə deyir ki, İslam adı altında ortaya çıxmayan heç kimə orada başını örtən və ya hətta digərləri yox idi. Bu var idi. Var idi. Yəni amma sən bunu gəlməyən bütün Öz asırdadır, əksəriyyəti elə... çox var idi elə. təbii ki, çünki bir təməl var idi. Hı. Amma gəlib bunu məcburi elədiyin zaman, bunu da din adı altında elədiyin zaman, sən konkret olaraq Quran-Kərimdə Bəqərə surəsinə zidd gedirsən. Allah deyir ki, orada dində heç bir çətinliyi, heç bir məcburiyyət yoxdur. Lə ikrahə fid-din deyir. Gələn ömsəyəndə dəcisə olsuz az verir. Çünki mən görürəm ki, bu zinət yerlərinizi bağlayın filan. Onun orada Yəni zinət yerə Quran-Kərimdə ona qalsa deyir ki, ən hmm. gözəl libas təqva libasıdır. Hmm. Yəni bizim özümüzü necə aparmaq. Yəni bu günlərim Afrikaya gedəndə adamlar məsələn Qadiyini var, Dinka dini var. Dinka bu gün nəsaç? Həminü müəyyən yerlərini örtməklə əlaqəlidir. Hmm. Sən adamı kafir mi deyəcəksən? Hmm. Yəni adamın yaşantısı odur. Sənin yanaşman başqadır, sənin ənənən başqadır, onunki odur. Bu günlərim deyək ki, eyni şey Sibirdə yaşayan insana gedirsən. Hamısı ilə qadını deyək ki, bağlıdursa, Yakutiya da və ya hətta digər yerlərdə yaşayışı budur. Amma bu günlərim deyək ki, bir dənə həqiqətən Afrika ölkələrindən getdiyim zaman əksinin görəndə nə deyəcəksən? Yəni İslam onlara gəlməyib, bunlara mı gəlir? Və ya hətta bunlara gəlməyib, onlara mı gəlir? Və xeyr deyə bilmirsən. İslam ona görə deyirəm ki, əsas məsələni cinsiyyət üzərindən qurmur. Hmm. İnsanlıqiyyət üzərindən qurur. Bax, bizim o insanların problemi budur. Bu günlərim İslamı elə təqdim eləyiblər, ata irkil, patriarxal bir din kimi təqdim eləyiblər. Halbu ki, peyğəmbərin özünün nəsli çox maraqlıdır ki, yayılıbsa, qızlar tərəfindən yayılıb, oğlanları tərəfindən yayılmır. Hmm. Yəni bu günlərin bu məsələ örtbasdır eləyib, bu günlərin eyni şeyi Azərbaycanına da gətirəm ki, selektiv abortların artmasının təəssüflər olsun ki, bir səbəblərindən biri də həmin o yanlış inancın ki, mənim nəslimarcsın oğlum olsun və sair anlayışın bir nəticəsidir. Amma İranda ki bu günlərim həqiqətən orada görüşdüyümüz, yəni bura gəldiyiniz zaman və ya həm də başqa ölkələrdə insanları, qadınları ikinci dərəcəli sanki məxluq kimi görmələridir. Sanki Allah onları bir sıfır geridən yaradıbdı. Sanki onların səsləri, hüquqları yoxdur kimi. Sadəcə onlar kişilərin ağzından çıxan təsəvvürün, qadınların baş örtülü və ya həm də başaçıq olmaları ilə bağlı hökm və fətvanı kişilər verir. Hı -hı. Yəni bunun özü həqiqətən absurd bir yanaşmadır. Bir paradoks var burada. İmkan verin qadınlar özləri danışsınlar. Qadınlar müzakirəyə çıxarsınlar. Qadınlar həmin məsələlərla bağlı fikirlərini desinlər. Qadınlar idarə eləsinlər. Niyə yoxdur bir dənə? Niyə sənin bir qadın Ayətullahın yoxdur? Niyə əcər o olacaqsa. Əgər peyğəmbərin məsələn qızı Fatimədən ayrı vaxt danışırsansansa, hmm. onu göylərə qaldırırsansansa, niyə bir nəfəri heyəlsindən yüksəltmirsən, qaldırmırsan, ortaya çıxarmırsan? Deməli sənin məqsədin din deyil. Sadəcə dini mövcud olan, deyək ki, SSRİ dövlətinin müəyyən ateizmi ideologiya kimi formalaşdırıb təqdim elədiyi kimi, sən də din anlayışını, İslam anlayışını və yaxud da Şiəliyik məsəbbinə özün üçün bir ideologiyaya çevirərək insanlara aşılayıb öz hakimiyyətini bu şəkildə davam elətdirirsən onda axırı yoxdur çünki sən Allaha qarşı sadəcə bu günləri mücşən edirsən. Sən Allahın demədiyini Allahın dediyi kimi göstərməyə çalışırsan. Sən bu günlərim Allahlıq roluna soyunub Allahlıq iddiası ilə hərəkət edirsən. Kimin hansı dərslə oxuyub oxumayacağını, kimin necə örtünüb örtünməyəcəyini, hmm. kimin hansı dildə bəxtəvurulub danışmalı, keçməli, necə geyinməli, necə ocaqdan yaxşı Allah belə bu. buna imkan verib, e, verib ki, istəyən insan surəsinin 3-cü hissəsində istəyən deyir şükürləsən, istəyən naşükür olsun. Hmm. Yəni Allahın verdiyi haqq və hüququ, seçim hüququnu sən insanların əlindən almaqla Allahlıq edirsən, Allaha qarşı gəlirsən. Sabahlarım Allah Allaha açılan savaşı da hələ Udan ikinci bir nə hakimiyyət olub, nə də başqaları. Demək ki, biz ə, o Allahlıq iddiasında olan zümrənin, o ämmaməli əllamələrin bu gün iç üzünü açıp qoyruğu ortalığı və əgər onlar savaş istəyirlərsə, savaşa alacaqlar və orada da məğlub olacaqlar. Mən güman edirəm ki, savaşsız da İran ə, adlanan bu ölkənin içindəki xalqlar öz müqəttəratını həll edəcəklər. Umullarının sonuna gəlib çıxacaqlar və onda deyim ki, siz dediyiniz kimi ə, Fatimədən, Zəhradan danışdı, çox danışırlar. Çox maraqlıdır ki, orada soyunu bu var. Görmürsünüzsə, cəmiyyət belə yığılışlar, Ruslarda qolitor stiləri. Belə bir-bir bir özlərini bilmirəm, nə üçün isə bəlkə vurmaqdan sonra çox qəribə bir mənzərə yaradırlar və bu mənzərə bütün dünyanı qorxudur. Bütün dünyanı qorxudur. Hərçində biz də baxırıq, deyirik ki, axı biz belə deyilik. Və bizim də bacı-qardaşlarımız qətiyyən bu mənzərəni qəbul edə bilməzlər. O birsüz kütləvi belə təbliğat nəticəsində Hitlerlə bir çox şeyə nail olmuşdu. İndi bu gün də gördüz kimi bir-birinə çox yaxındır bu şey. Paralellər var burada. Diktatorluq hər zaman hər yerdə eyni təbə. Və hə, hə, həmişə də sonda böyük cəzasını alırlar onlar. Necə Hitler cəzasını aldı? Sadəcə biri var. Bu dünyada alacağı, bir də var o biri dünyada alacağı. Biz təbiyyə. arzu, əminəm ki, bu dünyada alacaqlar onlar. Həm bu dünyada, həm o dünyada. Həm o dünyada da bən o dünyanı biz təbii ki, arzu edə bilərik. Amma o, o, o dünyadakı nail ola bilərik. Çünki Allah əgər hakimlərin hakimi olduğunu qeyd eləyirsə ədalətlərin ənənədələtli şollarla biliriksə, deməli ki Allah həqiqətən öz hökmünü verəcək. Bu günlərin bu dünyada deyək ki bir nəfəri öldürən gedib ömürlük həbs yatırsa, 73 nəfəri öldürən Norveçdəki bir insana nə qədər 73 dəfə cəza verməyimiz mümkün deyilsə, deməli ki bu cür cəzaları da verəcək olan, onun cəzalandıracaq da olan bir Allahdır. Allah bizim verə bilməyəcəyimiz cəzaları özü bildiyi şəkildə də verəcək. Ola bilər, yəni ki hər halda siz e, bu gün Elşad Mirini dinlədiniz əziz dostlar, biz Ə baxın 2200-dən artıq insan baxır. Siz like şərəsini tıqlayın ki, bax bu danışığı indi canlı efirdə görməsələr də, siz əl like şərəsini tıqlasaq, bir çox insan eşidəcək. Bilirsiniz, fikir özü işıqdır. Yəni burada din adından, dini, daha doğrusu, diində olan bütün pasullatlar adından danışan insanlar istədiklərini danışa bilədilər. Və bu ölkənin də, Azərbaycanın da bu gün is Müslüman dövlətlərinin içində, çünki bizim əhalimizin əksəriyyəti müsəlman sayılır və müsəlmanlardır. Böyük nailiyyəti həmin o sekulyarlıqdır. Yəni insan düşündüyünü söyləməlidir. Bəyəq təhriqətin içində də qanun var ki, sən əgər qorxursansan səsi çıxartmamalısan və bu çox böyük fəcillərə aparıb çıxandır toplumları. İstəsər xristiyan olsun, istəsər müsəlman olsun, istəsər bütpərəs olsunlar, o ölkədə düşüncə qadağanı varsa, danışmaq qadağası varsa, demək ki, elə orada Tanrının özü yoxdur. Çünki Tanrı bizə təfəkkürü və danışmağı verib. Bizim də ən böyük Tanrıdan nemətimiz düşüncəmiz və danışmağımız. Danışın əziz dostlar. Komentlədə fikirlərinizi yazın. Bu barədə Azərbaycanda danışmaq olar və əminəm ki, vaxt gələcək ki, Təbrizdə də, Reydə də, Rəşdə də, Zəncanda ümumiyyətlə bütün bizim Azərbaycan türklərinin yaşadığı Şairlərdə azad danışmaq məqamı gəlib çatacaq. Yaşasın bütün Azərbaycan, Tanrı bütün Azərbaycanı qorusun. Təşəkkürlər, Tanrı sizə bolsun.